Quba Tarixşünaslıq Muzeyinin əsası görkəmli ziyalı və din xadimi Əhməd Əfəndi Cəlbzadə tərəfindən qoyulub. O, 1924-cü ildə dərs dediyi mədrəsədə Tarix Muzeyi yaradıb. Burada Azərbaycan tarixına aid materialları toplayıb. Xalq Maarifi Komissarlığının 14 may 1935-ci il əmri ilə Əhməd Cəlbzadə Quba Tarix Muzeyinə müdür təyin olunub. Amma 1937-ci ildə o repressiya qurbanı olub və muzey bağlanıb. 1943-cü ildə Quba İctimaiyyəti Tarix Muzeyinin açılması ilə bağlı Mərkəzi Komitəyə məktubla müraciət edib. Muzey 1944-cü ilin avqust ayında görkəmli alim və mütəfəkkir şair Abbasqulu Ağa Bakıxanovun yaşadığı indiki Ərdəbil küçəsi 93 saylı binada fəaliyyətə başlayıb. 19-cu əsrin əvvəllərində tikilən bu bina Azərbaycan SSR-i Nazirlər Sovetinin 14 may 1981-ci il nömrə 225 saylı qərarı ilə tarixi abidə kimi qeydə alınıb. Azərbaycan Mədəniyyət və Turizm Nazirliyi tərəfindən 2012-ci ildə Quba şəhərində Nizami adına parkın ərazisində yeni, müasir standartlara uyğun muzey binasının tikintisinə başlanıb. 2 may 2015-ci ildə muzey ziyarətçilərin istifadəsinə verilib. Quba Tarix Diyarşünaslıq Muzeyində 10 minə yaxın eksponat var. Bu eksponatların tarixi eramızdan əvvəl 3-cü minillikdən, eramızdan əvvəl 1-ci minilliyə qədər və sonrakı dövrlərə aid olan eksponatlardır. Muzeydə saxlanan eksponatlar qədim dövrləri, eradan əvvəl və tunç dövrləri əhatə edən eksponatlardır. Muzeydə qorunan qiymətli ekspozisiyalar arasında yer alan 14-cü əsrə aid dərviş kəşkülü nadir eksponat nümunələrindəndir. İkinci belə eksponat Sankt-Peterburqda yerləşən dünyanın ən məşhur muzeyi Ermitajdadır. 14-cü əsri əhatə edən kəşkül dərvişlərin su qabı vardır ki, bu da muzey üçün nadir eksponatlardan hesab olunur. Muzeydə eksponatların fond kitablarından əlavə olaraq Nazirliyin, Mədəniyyət Nazirliyinin səhifəsində elektron formada portal deyilən səhifədə eksponatlarımız yerləşdirilir.